Şu veren ha? Ne kadar verdin? Ne kadar verdin abi? Kesin beynine baş verdi. 3 aylık həbs qəti imkan tədbiri seçildi Tofiq bəy barəsində. Biz bu qərardan narazıyıq, apellyasiya şikayəti verəcəyik. Meymən də lazımdır. Necə? Meymən də lazımdır. Nə qədər verdilər bəy? 3 ay həbs qəti imkan tədbiri seçdilər. İndi hara göndərdilər? Hansı bir təcrübxanaya? 3 saylı sınırlar təcrübxanasına, bəli. Öyle de özür. Normaldır, sahatında sahatı normaldır. Məhkəmə zalında və ya təqdim. Yox, təbii ki, özün təqsirli bilmir, qərardan apellyasiya şikayəti verəcək biz. Qərar tamamilə əsassız və qanunsuz hesab edilir. Ona görə də apellyasiya şikayəti verəcək. Siz niyə bu qədər uzun çəkdi? İttihamçılar əsaslandıra bildi? Müşavirədəydi hakim. Hakim kim idi? Nəriman Mehdiyev. Sağ ol. Həbsdən bağlı ne deyə bilərsiniz? Üç fikir özü deyərsiniz. Çox təəssüf ki, düzü gözləyirdik artıq dünəndən həbsin uzadılması və cinayət işinin açılması onu göstərirdi ki, və həbs qəti imkan tədbiri seçiləcək və son zamanlarda artıq hər kəsə 3 aylıq həbs qəti imkan tədbiri seçdiyinə görə onu gözləyirdik. Sadəcə proses çox uzandı. Vəkilin dediyinə görə hakimlər hakim müşavirədə olub və ona görə gec qurtardı məhkəmə prosesi. Onu da qeyd edirəm ki, Tofiq Yağımın özünün dediyi kimi bu cinayət işi tamamilə qondarma, əsassız, uydurma bir cinayət işidir. Bu sadəcə Tofiq Yağımın çıxışlarını və hakimiyyət tənqidi statuslarını dayandırmaq üçün, onun yazılarını əngəl olmaq üçün bu uydurulmuş bir cinayət işidir. Sözsüz ki, biz bu işin axına qədər gedəcəyik. Bəli, Azərbaycan məhkəmələrində heç bir ədalət gözləmirik. Ancaq bütün prosedurları keçib Avropa məhkəməsinə qədər gedəcəyik. Amma bütün Azərbaycan reallığı onu göstərir ki, son zamanlar bütün siyasi məhbuslar ən azı 2 il, 3 il və daha çox həbsdə qalıblar. Yəqin ki, onun maddəsi də 221-in 3-cü bəndidir və bu bənddə də yanılmıramsa 2 ildən 6 ilə qədər həbs gözlənilir. Düşünmürəm ki, Tofiq Yağubli 2 il həbs verərlər, bacardıqca ən yüksəyini verəcəklər. Yəni, özümüzü buna köklənmişik, bunu gözləyirik. Başqa deyəcək, nə deyim, bilmirəm. Yəni, indi hal-hazırda xəstəlik dövrüdür və hamıya edilə qalıb tapşırırlar. Dönəm çox pis dönəmdir. Həm bütün günü bar-bar bağırırlar efirdəki karantin, evdən çölə çıxmayın. Bütün dünyada, bütün Avropa ölkələri məhbusları azad edir. Çində belə, yəni bütün məhbusları əksərini azad edirlər ki, bu virusla bağlı xəstəlik yayılmasının qarşısında. Bizim ölkədə tərsən İlham Əliyev həbsxanaları doldurur. Çox kritik bir dönəmdir, həm karantin dönəmi. Onu da qeyd edeyim ki, Tofiq Yağubli oktyabr mitingindən sonra bir aylıq inzibati həbs olunmuşdu və bir aylıq inzibati həbs olunan vaxtı çox ağır işgəncəyə məruz qalmışdı. Yəqin özünüz də görərsiniz ki, və onun səhhətində ciddi problemlər var idi və həbsdən çıxandan sonra hələ indi zorla toparlanıb özünə gəlirdi və bu karantin şəraitində özdəki 3 saylı cəza çəkmə müəssisəsi bildiyimiz şüvələn bütün şəraitinə görə, bütün antisanitar nə qədər desəniz ən pis bərbat olan həbsxana oradır. Çox təəssüf ki, orada sağlam adam girib xəstə çıxır, hələ ki belə bir həssas dönəmdə onun ora göndərilməsi. Hətta biz paltarını belə gətirdik ki, ən az dəyişəcək bir paltarı olsun, onu belə götürmədilər karantin olduğuna görə. Bu müddət nə qədər davam edəcək, biz onu nə vaxt görəcək? Yəni, bu suallara mən də sizin kimi cavabsızım. Zaman göstərəcək ki, proses necə olacaq. Sözsüz ki, indiki məhkəmə qərarından da apellyasiya şikayəti veriləcək və apellyasiya şikayətindən də inanmıram ki, hər hansı bir dəyişiklik olacaq. Çox güman ki, apellyasiya şikayəti də təmin olunmayacaq və məhkəmə qərarı qüvvədə qalacaq.
Sadəcə yaşayıb görəcək ki, neçə il həbs müddəti olacaq. Ya bu ölkədə rejim dəyişməlidir, Tofiq Yaqublu azadlığa çıxsın, ya da ki, Tofiq Yaqublu ona verilən cəzanı sonuna qədər çəkəcək. Neçənci məhkumlu oldu bunun? Tofiq Yaqublunun artıq inzibatları saymasaq, bu yanılmıramsa üçüncü ya da dördüncü cinayət işi də artıq özüm də sayını itirmişəm. Yəni son cinayət işindən əfnlə çıxmışdı 2016-cı ilin martında. Artıq yenidən həbs olundu. Bu qədər.